Bismillahirrahmanirrahim. Bu bayram münasibəti ilə müsəlmanları, möminləri təbrik edirik. Belə bir bayramdır ki, İslamda bu bayramın önəmli yeri vardır. Allahdan arzu eləyərdik ki, bu cəmaata Məkkə ziyarəti nəsib olsun və bir də bu bayramda arzumuz budur ki, bütün müsəlmanların vəhdəti bir olsun. Allah köməyimiz olsun. Allah can sağlığı versin, bayramımız mübarək olsun. Bismillahirrahmanirrahim. Allah özün salamat elə, ölkəmizi, Azərbaycan xalqını ruzu bərəkətli elə. Balaları salamat elə, xəstələrə şəfa ver. Cümləmizə, hamımıza Allah əlimizi göyə açırıq. Can sağlığı, uzun ömür, saadət, bolluca ruzu əmanət qismət elə bizlərə. Şükür, şükür Allah, şükür. Bismillahirrahmanirrahim. Rəhim və mehriban olan Allahın adı ilə bütün müsəlmanları təbrik eləyirəm, xalqımı təbrik eləyirəm. Şükür olsun ki, Allaha ki, bu gün bu il bizə Qurban Bayramını nəsib elədi. Bütün şəhidlərimizə rəhmət diləyirəm, qazilərimizə şəfaət diləyirəm. Allah şəhidlərimizin məkanını cənnət eləsin inşallah. Xalqımızı Allah qorusun. Sağ olun.